salam. Bütün yuxarı rütbəli şəxslərin hamısını salamlayıram. Bütün Azərbaycan dövlətini, bütün Azərbaycan Respublikasını salamlayıram. Mən Axtapa rayonu Köynəkşilah kəndinin sakiniyəm, Azərbaycan vətəndaşıyam. Namazov Elnur Avuloğlu. Biz erməni ilə həmsərhəd kənddə yaşayırıq. Erməni ilə hava məsafəsindən 500 metr məsafəmiz var. Güllənin ağzında yaşayırıq. Hər dəqiqəmiz, hər saniyəmiz ölümdür. Bizi heç bir xəbərdarlıq eləmədən gəlirlər, gəh qazımızı kəsirlər, gəh işığımızı kəsirlər, sayğıcıdan kəsib çıxıb gedirlər. Dəfələrlə rayon icra hakimiyyətinə müraciət etmişik, rayon icra başçısı Quliyev Məhərrəm müəllim heç bir şəxsi, heç bir vətəndaşın sözünü icra eləmir. Qəbuluna girənlərin ayda bir dəfə, kaydan bir qəbula girir, girmir. Girəndə də yalanla başından oyana eləyir, heç kimin, heç bir vətəndaşın sözünü icra etmir. Azərbaycan Respublikasının prezident aparatına dəfələrlə müraciət edib məktub göndərmişik. Heydər Əliyev fondan Mehriban xanım Əliyevə məktub göndərmişik. Heç bir nəticə çıxmayıb, heç bir cavab çıxmayıb, heç bir köməkdarlıq olmayıb. Biz bilmirik, işsiz, güçsüz hamımız qalmış, heç bir nə sosial müavinət almırıq, nə ailədə 5 nəfər, ailəmiz 5 nəfərdən ibarətdir, heç kəs bir yerdə nə işləmir, nə bir aylıq almır. Bütün ailə vəziyyətimiz də lap aşağı vəziyyətdədir. Heç bir yerdən köməkdarlığımız yoxdur. Bilmirik, qazın işığın dərdini çəkək. Bilmirik, evladımızın evdə körpə uşaqlarımızın boğazının dərdini çəkək, iynə dərmanının dərdini çəkək və yaxud özümüzün, yoxsa qazın işığın dərdini çəkək. Gedirlər, gəlirlər, deyirlər ki, qazın işığın pulunu verməlisən. Biz erməni sərhəd kənddə yaşayırıq. Heç bir yerdə işləməyək. Necə deyim sizə? Yəni, uşağın ailənin boğazını saxlaya bilmirik. Heç bir yerdən gəlirimiz yoxdur. Bunu biz fikirləşək, yoxsa qazın işığının pulunu keçirək. Yaxşı, gəlib qazı işığı kəsirlər, güllərin ağzında sərhəddə yaşaya-yaşaya. Bu, heç bir nəticə, bunun nəticə səbəbi nədir? Yaxşı, biz ailənin uşağın yeməyini, çayını nə ilə hazırlayaq? Bu barədə bir dəfə də mən yenə internetə, YouTube-a bu barədə bir də yenə danışıb qoymuşam, çəkiliş aparıb qoymuşam, heç bir nəticə verməyib. İndi biz bu barədə necə eləyək, kimə məsləhət görək? Bütün yuxarı rütbəli şəxslərə xahiş edirik bu barədə artıq dərəcədə. Bizə bir köməkdarlıq eləsinlər. Yoxsa biz köməkdarlıq etmirlərsə, biz ailə uşağı yığaq bütün Azərbaycan Respublika vətəndaşlığına imtina edək, xarici dövlətə mi keçək? Gedək xarici dövlətin vətəndaşlığını mı qəbul edək? Bizim başqa əlacımız yoxdur. Necə eləyək, necə yaşayaq biz özümüz bilmirik. Nə sosial müavinət almırıq, nə heç bir yerdə işləmirik, nə bir yerdə aylığımız yox, gəlirimiz yox. Özüm bir qulaqdan, bir gözdən 50 adamam. Onu qoyuram bir daha, heç bir köməkdarlıq etmədilər, heç bir sosial yardım vermədilər. Mənim özümə düşən sosial yardım pensiyam düzəlmədi. Heç bir köməkdarlıq heç yerdən etmirlər. Bu barədə biz kimə məlumat verək, kimə müraciət edək? Prezidentimizdən xahiş edirik, Mehriban xanım Əliyevadan xahiş edirik. Bu barədə bir tədbir görsünlər, bizə köməkdarlıq etsinlər. Nə qazımız yanmır, nə işığımız yanmır, hamısını gəlib kəsirlər. Biz üzrə müraciət etməyə başqa bir adamımız qalmıyor. Üzrə son nöqtəmiz odur ki, ailə uşağı Azərbaycan vətəndaşlığını imtina edək, xarici dövlətin vətəndaşlığını yerə qəbul edək.